Neftçalada Peyğəmbər qızı Fatimə-i Zəhranın adını daşıyan Xıllı Cümə məscidi rayonda tarixi epiqrafik abidələr sırasında ən önəmli yerlərdən birini tutur. 113 illik tarixi olan abidə bu günə kimi qorunub saxlanılsa da, indi təmirə ehtiyacı var. 19-cu əsrin yadigarı sayılan bu tarixi abidənin əsası Şeyx Ağababa Axundzadə tərəfindən qoyulub. 1903-cü ildə tikilən Cümə məscidi iyanələr hesabına araya ərsəyə gəlib. Postsovet dövrünün ateizm siyasəti nəticəsində bütün məscidlər kimi Xılıdakı məscid də xalqdan zorla alınaraq pəncərələri sökülüb, daşla hörülərək illər uzunu anbar kimi istifadə edilib. 70-ci illərdə Sovet hakimiyyəti dövründə həmin bu məscidi taxıl anbarı kimi istifadə edilmişdir. Bu da Xıllı qəsəbəsində, Neftçala rayonunda yaşayan əhalinin etirazına səbəb olmuşdur. Yalnız müstəqillikdən bir neçə il əvvəl, yəni 1989-cu ildə Axund Əlqəmənin rəhbərliyi ilə məscid yenidən fəaliyyətə başlayır. Tarixi abidə statusunu alan bu məscid memarlıq üslubuna görə xüsusilə fərqlənir. Memarlıq abidəsi kimi başqa məscidlərdən bu məscidin fərqi ondadır ki, 36 pəncərəsi var, 44 metr ərazini tutur. Məscidin böyründə olan minarə 25 min kərpizdən tikilmişdir. Məscidin daxilində minbər və mihrab var. Minbərin ətrafı xurma ləçəyinin ornamenti ilə bəzədilib ki, bu da o dövrün memarlığında nəbati bəzək üslubundan istifadə edilməsindən xəbər verir. Tarixi abidə uzun illər əsaslı təmir edilmədiyindən divarların bəzi hissələrində çatlar əmələ gəlib. Pəncərələr demək olar ki, yararsız haldadır. Bu məscidə hal-hazırda əhalinin öz daxili imkanları hesabına saxlanılır və bu dəqiqə məscidin təmirə böyük ehtiyacı var. 113 il yaşı olan bu abidənin təmiri tarixi keçmişimizin gələcək nəsillərə çatdırılması baxımından da əhəmiyyətlidir. Aytən Sakitqızı, Vüqar Məlikov, Neftçala.